Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. İtkin düşmüş 24 nəfər hərbi qulluqçularımızın axtarışları davam etdirilir. Onların olduqları yerləri müəyyən etmək məqsədi ilə axtarış qrupları tərəfindən hazırda Tərtər, Füzuli, Cəbrayıl, Xocavənd və Xocalı rayonlarının ərazilərində, həmçinin Şuşa şəhəri ətrafında müvafiq axtarış işləri aparılır. Murov dağı silsiləsində isə axtarışlar əlverişli təbii şərait imkan verənə dək təxirə salınıb. Bu barədə hərbi prokurorluğun yaydığı məlumatda bildirilir. O cümlədən həmin hərbi qulluqçularımızın əsir götürülmələri və yaxud meyitlərinin qarşı tərəfdə olmaları ehtimalları ətrafında da istintaq əməliyyat tədbirlərinin icrası davam etdirilir və nəticəsi barədə ictimaiyyətə vaxtaşırı məlumat veriləcək deyə məlumatda qeyd olunub. Azərbaycanda saxlanılan erməni hərbiçilər qohumları ilə əlaqə saxlayıblar. BBC-nin məlumatına görə bu barədə Ermənistanda Beynəlxalq Qırmızı Xaç Komitəsinin kommunikasiya proqramları rəhbəri Zara Amatyuni bildirib. Qırmızı Xaç Komitəsinin nümayəndələrinin əsirlərə baş çəkməsi onların müxtəlif vasitələrlə qohumları ilə əlaqə yaradılmasına imkan verir deyə o əlavə edib. Onun sözlərinə görə söhbət Azərbaycanda saxlanılması faktı təsdiqlənmiş və barəsində konkret məlumat olan şəxslərdən gedir. O saxlanılan onların hansısa şikayəti və ya narazılığının olub-olmaması barədə məlumat verməkdən imtina edib və deyib ki, onlar bu kimi məsələləri yalnız müvafiq hakimiyyət nümayəndələri ilə müzakirə edə bilərlər. Erməni tərəfi 2020-ci il Qarabağ müharibəsindən sonra Azərbaycanda 200-ə qədər erməni hərbiçinin saxlandığını bildirib. Azərbaycan tərəfi isə əlində olan 72 nəfər əsirin hamısının artıq qaytarıldığını bəyan edib. Rəsmi Bakı müharibədən sonra digər saxlanılan şəxsləri əsir deyil, terrorçu hesab edir. Ukrayna rəhbərliyi Donbasda sabitliyi pozmağa çalışır. Bunu Rusiyanın müdafiə naziri Ordu generalı Sergey Şoygu nazirlikdə keçirilən kollegiya iclasında bildirib. Onun sözlərinə görə, Rusiyanın cənub-qərb strateji istiqamətində hərbi siyasi vəziyyət mürəkkəb olaraq qalır. Sergey Şoygu deyib ki, Amerika Birləşmiş Ştatları və NATO paralel olaraq Qara Dəniz akvatoriyası və hava məkanında təxribat törətməkdə davam edir. Rəsmi Kreml artıq bundan sonra Aleksey Navalni ilə bağlı heç bir açıqlama verməyəcək. Bu barədə Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib. O, Avropa Şurası Parlament Assambleyası nümayəndələrinin Navalninin sərbəst buraxılması çağırışını şərh edərkən deyib. Artıq bu məhkum vətəndaşın vəziyyəti ilə bağlı şərh etmə imkanımız yoxdur, məlumatımız da yoxdur, deyə Peskov əlavə edib. O, bütün sualları Federal Penitensiyar Xidmətə eləcə də prokurorluğa ünvanlamağı tövsiyə edib. Qeyd edək ki, səhətinin pisləşməsi barədə xəbərlərdən sonra Federal Penitensiyar Xidmətin tibb bölməsinin həkimlərindən ibarət komissiya Navalninin koloniyada məhkumlar üçün nəzərdə tutulmuş regional xəstəxananın stasionar şöbəsinə köçürülməsinə qərar verib. Blogerin vəziyyəti hazırda qənaətbəxş qiymətləndirilir. Ermənistan Təhlükəsizlik Şurası Qarabağda döyüşlərin 4-cü günü baş tutan görüş zamanı Silahlı Qüvvələrin Baş Qərargahının keçmiş rəisi Onik Qasparyanın nitqinin səs yazısından fraqmentləri yayıb. Bu barədə Sputnik Ermənistan məlumat verib. Keçən həftə Qasparyanın hesabatının mətni qismən ictimaiyyətə açıqlanmışdı, lakin indi bu fraqment səs versiyasında təqdim olunub. Məruzəsində Qasparyan əməliyyat vəziyyətinin dəyişmədiyini, düşmənin irəliləmədiyini bildirib. Hər halda qoşunlar vəzifələrini yerinə yetirirlər. Səhərlər Cəbrayıl istiqamətində kiçik bir hücum təşkil edərək uğur qazanıblar. Sonda Qasparyan ordunun tapşırıqları yerinə yetirməyə davam etdiyini və sona qədər yerinə yetirəcəyini deyib. Xatırladaq ki, Ermənistan parlamentinin 14 aprel iclasında Ermənistan baş naziri Nikol Paşinyan Qasparyanın keçən ilin noyabrında verdiyi açıqlamasını təkzib etmişdi. Həmin vaxt Qasparyan Qarabağdakı müharibənin 4-cü günü Təhlükəsizlik Şurasının iclasında hərbi əməliyyatların dayandırılmasının vacibliyindən danışdığını İddia edirdi. Aprelin 21-də Azərbaycanda gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sabah Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub küləyi əsəcək, gündüz arabir güclənən şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 12-14, gündüz 18-23, Bakıda gecə 12-14, gündüz 20-22 dərəcə isti olacaq. Atmosfer təzyiqi 757 mm civə sütunundan 762 mm civə
və sütuna yüksələcək. Nisbi rütubət gecə 65-70, gündüz 45-50% təşkil edəcək. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, yağış yağacağı, dolu düşəcəyi gözlənilir. Səhər bəzi yerlərdə duman olacaq, qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 13-18, gündüz 25-30, dağlarda gecə 10-15, gündüz 17-22 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə isə aprelin 21-də Abşeron yarımadasında arabir güclənən xəzri küləyinin əsəcəyi gözlənilir ki, bu da bəzi meteohəssas insanlar üçün əsasən əlverişsizdir. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.